Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycanım. Mən Maksud Mahmudov. Mənim bugünkü bir 10 dəqiqəlik video müraciətim biraz kəskin şəkildə olacaq. Mən ilk öncədən, əgər mənim bu çıxışım kiminsə xəttinə dəyirsə, üzr istəyirəm, amma mənim danışıqlarım hamısı həqiqətdir. Mən bu günləri, ayın 15-i səhər duran kimi internet portal saytında bizim həm yerimiz, bizim fəxrimiz, mübariz mənsimi olan tutulması barədə YouTube-da, bütün Azərbaycan mətbuatında və əsasən mühacirdə yaşayan qardaşlarımın çağırışları, ona dəstək olmasını eşitdim. Düzdür, biraz. Mən Azərbaycan mətbuatının belə az buna rəqiqət eləməyinə çox pis oldum. Dedim, bu niyə belə olacaq? Bir şey olanda bütün hamının bazı mənsimi o ağız açır, kömək yardım edir. Balavan Əşrafov, sizin bugünkü gün həyatda yaşama ağızda, siz borcusuz bazı mənsimi olan. Sizin qaraciyərinizin implantını şəxsən bütün xərclərini Türkiyədə mübariz mənsimov öz üzərinə götürmüşdür. Niyə bugün çıxmırsan efirə? Niyə çıxıb bütün mədəniyyət xadimlərini çağırmırsan onu dəstək olmağa? Nədən qorxursan? Yaşın 60-a gedib ikinci həyatı sənə mübariz mənsimov qaytardı. İkinci həyat, sənin ona can borcun var. Niyə susmursan? Və yaxud bu qədir qızıl səsli, Cavadda, o indeks qoxuyan Cavadda efirdə bir-bir üzrən spor eləyirsiniz ki, mən nə görsün iki zanını çəkirəm, siz onun zonasındansınız, o bölgədənsiniz, canıb bölgəsindənsiniz, efirlərdə qırğın eləyirsiniz, mahnını mən sənə öyrətdim, belə qırğınlar eləməkdənsə, bugün çıxın efirə deyin ki, İlham Əliyev, dəstək olmaq lazımdır mübariz mənsubu var, güc-güc çatmıraq, nədən qorxursunuz? Adınızı əlinizdən alacaqlar, cəhənnəmə alsınlar. Allah Taala sizə səz verib, siz səsin sayəsində pulunuzu qazanacaqsınız. Bir daha deyirəm, siz üçünüzdə sənət, incəsənət xadimlərisiniz. İncəsənət tanınmış adamlarsınız. Sizi aparıb banditizmlə sizi döyməyəcəklər Ərzamin kimi və yaxud dünənləri partiyanın, yapın partiyasının ziran qardaşımız, vərəqəsinin ziran qardaşımız kimi və yaxud Elvin İsayev kimi bugünkü gündə həbs olub Türkiyədə şaraflanan mübariz kimi sizi aparıb incidməyəcəklər. Çünki sizi xalq tanıyır, heç kimsə Əlvran deyil. Heç olsa səsinizi çıxardın. Üzümü tuturam mən Türkiyədə oxuyan tələbələrə. Hər bayramda mübariz mənsubu olub, içinizdə olub, aranızda olub, hər bayramda öz cibindən sizə təqaüdlər kəsib, hamımıza da yardım olub, hər bir bayramda ya. Niyə küçələrə çıxmırsınız? Sizin canınızın azarı nədir? Qorxmuyorsunuz, İlham Əliyev rejimi gəlib sizə aparıb 30 sutka verməyəcək. Nədən qorxursunuz? Niyə çıxmırsınız? Gözünüzün odunu yanır. Bakıdan mı sizə göstəriş veriblər ki, çıxmayın? Tüpürüm oyunusundakı çörəyə verdiyiniz adamın tərəfində durmursunuz, abı tələbələr. Nə itirirsiniz? Mənim kimi 50 yaşımız yoxdur ki, və yaxud bugünkü gün həbsdə olan qardaşlar, xalqın tərəfində olan qardaşları kimi sizin 50, 40, 35 yaşımız yoxdur ki, cavan adamsınız da, tutularsınız da, çıxınsa dəstək olan adamın heç olması, bir şey də bacarmasınız. Şallar səsləndirin, o Ərdoğandı, kişi doğandı, arvad doğandı. Ona şallar bildirin ki, niyə Azərbaycanımızı həbs eləmirsən? Niyə? Bundan da qorxursunuz. Qorxmaq lazım deyil. Mən bir daha üzümü tuturam cənub zonasına. Mən üzümü tuturam Lənkəran cəmatına, Astara, Masara, bütün bu zonaya talış halına. Belə götürək. Siz çox mərd adamsınız. Siz çox. Doğrudan da mən həmişə sizə fəxr eləmişəm. Həm hamımız müsəlmanıq, siz namaza, dinə, imana çox bağlı adamlarsınız. Siz niyə öz elvizin oğlu üçün çıxıb səsinizi ayhara eləmirsiniz? Niyə tələb eləmirsiniz? Siz nədən qorxursunuz? Qorxaq adam deyilsiniz. Qorxağın Mamedi Rövşəni olmur. Mən niyə görə Mamedi Rövşəni dedim? Allah Rövşən canı və qəni-qəni rəhmət eləsin. O doğrudan da Azərbaycanımızın belə tanınmış, belə fəxrimizdir. Hər yanda onun adı gələndə bütün dünyanın hər yerində onun başına and içirlər. Yaxşı, gözəl. Onun cənazəsini Bakıya kimin təyyarəsi ilə gəldi? Ay, mən talış xalqım sizlərə qurban olum. Kimin təyyarəsi ilə gəldi? Mübariz Mənsimova. Bəlkə də o vaxtlar Mübariz Mənsimova Rövşən sevməyən bəzi qüvvələr, mən onlara biləm də çox təzyiqlər, hədə qorxu elədilər. Amma o, öz elinin oğlunu, Azərbaycanın
öz igid oğluna, Azərbaycanın başını hər yerində Lənkəranskinin adı gələndə bütün hamı deyir ki, həyatda onu kimi olanlar yoxdur. Bəs o mübariz mənsib olan samolatı ilə gəldi. Niyə susursunuz? Buradan çıxın, tələb eləyin də. Çıxın, şallar səsləndirin, tələb eləyin. Bir şey də deyə bilərəm, o vaxt səhv eləmirəmsə, Rövşən Lənkranskinin qardaşı Türkiyədə həbs olundu. Ona şər atıldı ki, nəsə ölümə bir iki həftədə kiməsə öldürmək üçün zakazına killirlər tutub. Kim kömək elədi? Mübariz Mənsimov. Axı olsun qardaşınızın cənazəsini, xalqın sevimli oğlunu, Allah qəni qəni rəhmət eləsin, öz təyyarəsində gətirdi. Siz niyə? Siz səhv eləmirəmsə kömrüyüdə polkovniksiz, mor vağzal tərəfdə olan su tərəfdən kömrüyün idarə rəisisiz. Girin Kamaləddinin yanına, nədən qorxursunuz? Girin Kamaləddinin yanına, deyin ki, Kamaləddin Əyarov, bu dobur İlham Əliyev deyinə qoy nota versin ki, bu nədir belə, Azərbaycanın yeganə oğlumuzdur. Çox var, çoxları var, Vahid Ələkbərimiz var, Araz ağalarımız var, çoxları var, adlı say. Amma əsil xalqın tərəfində olan Mübariz Mənsimovdur. Get gir Kamaləddin yanına tələb elə gələn. Niyə paqonu çıxardacaqlar? Qoy çıxartsınlar. Bir sual verim. Əgər rəhmətli Rövşən Lənkəranskimiz bugünkü gün sağ olsaydı, Mübariz Mənsimov bir sütka da olsa Türkiyədə həbsdə otura bilərdimi? Qətiyyən yox. Çünki o Türkiyədə olan Azərbaycanlıların hamısını, Bakıda mübariz sevənlərin hamısını ayağa qaldırardı. Tələb eləyərdi. Bax, budur söz. İndi görükür həmin oğlanlarımızın yeri. İndi görükür Mamətlərimizin, Rövşənlərimizin, Cavanşirlərimizin, Bəxtiyarlarımızın yeri ki, bir kəlmə sözünə hər şeyi qaldıraydılar dik ayaq üstündə. Və sonda Fuad Abbasov, sənin Moskvada həbs olunanda bəlkə deyərdim ki, Mübariz Mənsimov Putinə kimi sözünü çatdırdı. Sənin azad olunmağında mən deyərdim ki, İndiki iqtidar hakimiyyəti yox, Mübariz Mənsimov bir 80% köməkliyi olub. Sən neynədin? Bu günləri həyat yoldaşına sən gelirsən ki, biz neynəyək, xalq üsyan eləmək istəyir. Neynəyək nədir? Sən də bilmirsən, fada basır. Get səfirliyin qabağına 10 dənə adam götür, Türkiyə səfirliyin qabağında nota ver, Erdoğandı, mən nə bilim, arvat doğandı, kişi doğandı, qız doğandı. Get onun yanına nota ilə, ki, bu nədir belə? Niyə sən Azərbaycana qarşı belə hərəkətlər eləyirsən? Ay Erdoğan, ay Dığa. Bunu deməlisən sən, bunu tələb edəməlisən. Sənin azad olunmağında onun böyük rolu oldu, çox böyük rolu oldu. Əlbəttə ki, sən amma çıxdım, turna elədim, başladım pul yığmağa Rusiyanın dövlətlərindən. Həmin Fuad Abbasov, onun yoldaşına zəng eləmək lazım deyil, hərəkət eləmək lazımdır. Türkiyə səfirliyin qabağında gəlib, oturaqlı miting eləmək lazımdır. Bu ki, İlham Əliyevi postdan gedməsi üçün deyil, Azərbaycan oğlunu. Türkiyədə tələb edir, biz deyirdik bir, iki qardaş, bir dövlət. Gördük dövlətimiz qardaşımızın balasına nə oyunlar açır başına. Bəli, türklər bizim qardaşımızdır, Erdoğan kimləri bizim qardaşımız ola bilməz. Erdoğan kimləri Azərbaycanın düşməni ola bilər. Erdoğan kimləri Azərbaycandan haqq alanlar ola bilərlər. Mənim sözüm budur. Üzümü tuturan bala olanlara, qədirlərə, o indeksi oxuyanlara, Fuad Abbasov sizə, rəhmətli Rövşənin, Allah qəni qədər rəhmət eləsin qardaşına və sonda Lənkəran, gözəl Lənkəranımız, Astaranımız, Cəllabadımız, Lerikimiz, Masallımız, Cənub zonası sizə səsinizi qaldırın. Qoyun ki, Mübariz Mənsimov da bizim burada həbsdə olan siyasi qardaşlarımızın həyatını yaşasın. Bəlkə mən düz danışmadımsa, mən sizlərdən üzr istəyirəm, amma mənim danışdığımın hamısı həqiqətdir. Öpürəm sizə Azərbaycan xalqı, Allah bizləri qorusun, Allah Mübariz Mənsimovun qapısını tez açsın ki, bizim doğrudan dəstəyimiz xaricdə hər bir övladımız və yaxud xəstəmiz mi, kimisə onun yanında gələndə boş qayıdmayıb. Helə oğlana görə səs hər bir adam Azərbaycanlı, özünü tanıyan Azərbaycanlı səsini çıxarmaq borcudur. Öpürəm sizə, sağ olun.